Pandemiya ilə bağlı əsas problem qapalı yerlərdə maska taxmaq deyil. COVID-19 pasportunun qalması elə də problem yaratmır. Amma buna lüzum görmürəm. Pandemiyanın sürəti xeyli azalıb. O baxımdan COVID-19 pasportunun ləğv olunmasına ehtiyac var. Bundan əlavə, quru sərhədlərin açılması çox vacibdir. 10 mindən çox vətəndaşımız Dağıstan-Azərbaycan sərhədində qalıb. Ölkəmizə quru yolla gəlmək istəyən xeyli turist var. Türkiyə Azərbaycan və Gürcüstanla quru sərhədlərini açıb, amma biz açmamışıq. Xaricdən Azərbaycana gələrkən PCR testinin istənilməsi də aradan qaldırılmalıdır. Bəzən bu testin alınması üçün 4-5 saat vaxt gedir. Xarici ölkələrdə test götürülür, bir gün sonra isə verilir. Unikal.org xəbər verir ki, bu sözləri Millət Vəkili Razi Nurullayev Milli Məclisdə çıxışı zamanı deyib.